Görəsən əfsanələri, əsatirləri zamanın süzgəcindən keçmiş insan yaradıb, yoxsa dağlar əsrlərlə durduqları yerdə darıxıb göylərə qalxıblar, dərələrsə yerə çöküblər və bu çökəklikdən ucalığa doğru gedən yol özü min-min rəvayətə çevrilir. Ağrı dağın əl çatmaz zirvəsinə qanaq gətirən Nuhun gəmisi haqqındakı rəvayət kimi, bəlkə də belədir. Müqəddəs torpaqda igidlər at oynadıb, uşaq tutublar. Kəngərlər deyiblər onlara adil qocalar. Görəsən bu türk soyadının eramızdan əvvəl 4-cü əsrə tuşlandığını çoxmu adam bilir? Bununla belə kəngərlərin hələ eramızdan əvvəl öz yazısı olan xalq olduğunu elmi mənbələrdə sübut edir. Eramızdan əvvəl 3-cü əsrə aid bir Çin salnaməsində deyilir. Mətni Şaquli yazı ilə verən Çin ənənəsindən fərqli olaraq, Kang xalqı üfqi sətirlərlə yazırdı. Böyük bir mahalın kəndlərində məskunlaşan kəngərlər, orta əsrlərdə Naxçıvanda hakim mövqeyə malik olmuş və Naxçıvan xanlığına başçılıq etmişlər. Rusiyada oktyabr çevrilişinə qədər bütün müharibələrdə kəngərli nəslinin oğulları döyüşkənliyi ilə xüsusilə fərqlənirdilər. Azərbaycanda xüsusi rəssamlıq təhsili görmüş ilk peşəkar rəssam Bəhruz Kəngərli də tarixin yaddaş kitabında öz sözü söhbəti dəst-i xətti ilə seçilən bu məşhur nəslin nümayəndəsidir. Görəsən, Bəhruz Kəngərli doğulduğu vaxtdan 50 il sonra və ya əvvəl dünyaya gəlsəydi, qismətinin payına düşən o günləri necə yaşayardı? Amma Bəhruzun bəxtinə yazılan qismət o il, o gün idi. 1892-ci ilin 10 yanvarı Azərbaycana böyük sərkərdələr vermiş Kəngərlərin adını bir daha yaşatmaq üçün gəlmişdi bu dünyaya Bəhruz. Dünyada ən müqəddəs ocaqlardan biri sayılan, hətta Quran-ı Kərimdə belə adı anılan Əshab-ı Kəhf pirində mərmərdən hazırlanmış daşın üzərindəki yazılar diqqəti cəlb edir. Hicri tarixi 1109-cu ildə Heydərqulu xan və Şükürlü xan kəngərlər bu mərmər daşı usta Əli Fatəmiyə sifariş vermişlər. Qur'anın 18-ci surəsinin 18-ci ayəsindən 25-ci ayəsinə kimi mərmərin üzərində həkk olunmuş və Əshab-ı Kəhfə hədiyə edilmişdir. Bu da bir xatirə, bir tarix. Amma tarix də insan kimi amansız ola bilər. 1937-ci il və 1940-cı il repressiyaları dövründə bir çox kəngərlər keçmiş xan nəsli kimi təqibə məruz qaldılar. Bəziləri bu soy ada görə həbs edildi, sürgünə göndərildi, hətta xarici ölkələrə qaçanlar da oldu. Bir yıldan ki, repressiya başlamışdı, o vaxtdan kəngərlərin hamısını sürgün edirdilər.
42-ci ildə də nəzə atama çatır, atamı sürgün edirlər. 29-dayıq, incidəndən sonra nəzəri sürgün edirlər. 24 orada qalandan sonra 56-cı ildə atam bəraət verilən vaxtda atam da əlidə yazır. Atama bəraət verirlər. Biz 56-cı ilin yanvar ayında, dekabr ayında Naxçıvana gəldik. Naxçıvana gəldik, bir müddət evlərimizi özümüzə qaytarmadılar, kirayələrdə qaldıq, sonra öz evlərimizi verdilər. Biz evlərimizi verəndən sonra bizim evlər bizim evinə yaxın idi. Biz orada oynayırdıq həyətdə. Nəsə, evi gəlim xarvalında bir dənə erkək tanış mənim diqqətimi cəlb elədi. Dedim, baxım, görəm, burada nə var? Kitaplarla oynayırdıq, dənə tanıdıq. Açdıq, içində çoxlu şəkillər var idi, kitablar da var idi. Mən nəsə rəssamı ilə həvəsim var idi, çəkildim uşaqlarına. Getirdim şəkilləri baxdım. Dedim, bunlar nə fərdi, necə şəkilir? Birindən soruşdum ki, bunlar nə şəkillərdir belə? Birini dedi ki, dəhrizin şəkilləridir. Mən orada yığışdırdım bu şəkillərdən. Bir şeyli, babalarımızın şəkilləri, peyğəmbərin şəkili. Bir şeydir də foto şəkillər ki, həmin çəngərlərin şəkilləri idi, qohumlarımızın şəkilləri idi. Bunları gətirdim belə. Gətirdim, atıma göstərdim. Atam dedi ki, babalarımızın şəkilləridir. Sonra bu şəkili də göstərəndə, bu şəkil daha çox mənim diqqətimi cəlb elədi. Ərəb qiyafəsində babalarımıza qəsdən uçanıq. Soruşdum, bu kimdir? Bu dedi, Peyğəmbərimizin şəkilidir, Məhəmməd Peyğəmbərin şəkili. Deməli, bu şəkili belə qatlanmışdı, qat kəsmişdi, onun üstünə yağış yağmışdı, belə su ləkələri əmələ gəlmişdi. Mən gətirdim, onu qəşək arxasına çağırıb qoydum, kürəklərdən, nəsə digətdim, ulaşdan başladı onu saxlamağa. Sonra bildilər ki, bizdə belə şəkillər var, gəldilər bunun arxasında nəsə almaq üçün ki, aparaq surətini çıxardaq, qaytaraq verir. O biri şəkilləri, bir də bu foto şəkilləri atan verdi, bunu da vermək istəyənəm, artıma deyim ki, sana xarş edirəm, bunların hamısı sizin olsun, bir bu şəkili mənə verin də, bu mən istəyirəm mənim olsun. Atam da razı olsaydı, şəkil verdi mənə, onlar nə qədər elədilər bu şəkildə verir, dedim, vermərəm, vermərəm. Şəkil saxladım. Sonra o şəkilləri apardılar, qaytarmadılar. Mən bu atamdan bu Peyğəmbərin şəkilinə daha da maraqlandım. Bunun elə bir çəkilmə tarixini öyrəndim ki, bu nətər olub ki, Bəhruz bu şəkili çəkildi. Atam dedi ki, elə bir Bəhruzun atası Şirali Əmin bu vaxta gedirdi Təbrizə. Təbrizdə bir rəssam olur, həmin bu şəkildən o rəssamda olur, onun özünü çəkilir. Yəqin ki, deyəsən o yəhid eymiş, həmin o şəkili alır, gətirir, Təbrizin sürəsi kötürür. Sonra həmin rəssam deyir ki, bu şəkili çəkib tutarandan sonra gətirərsən, mən onun səhdiyinə də baxaram. Həmin aparır şəkili. Rəssam baxanda deyir ki, mən işarə qoymaq verdim, bilməzdim ki, bu hansı məhsəkdir, hansı bəhrif səhvi şəkildir. Naxçıvanda Ziyalı Şirəli bəy kəngərinin evində bir körpə dünyaya gəldi. Adını Bəhruz qoydular. O gün doğum şəhadətnaməsini yazdıran Şirəli bəy heç vaxt güman etməzdi ki, məhz bu körpənin sayəsində bir vaxtlar onun da adı anılacaq. Azərbaycanın ilk peşəkar rəssamı Bəhruz kəngərinin atası kimi. Amma gəlin vaxtı qabaqlamayaq. Bəhruz hələ şəhər məktəbində təhsil alır. Təəssüf ki, uzun sürən ağır xəstəlik nəticəsində onun sol qulağı tutulur. Bir müddətdən sonra Bəhruz tamamilə kar olur. Bəhruzun təhsili ilə atası Şirəli bəy özü məşğul olur. Bəhruz Azərbaycan və Rus dillərində sərbəst yazmağı, oxumağı öyrənir. Oxuduğu jurnallarda rast gəldiyi şəkilləri kağıza köçürür. İllər ötür,
14 yaşlı Behruz'un şəkil çəkmək həvəsi daha da artır. Şirəli bəy oğlunu Tiflisə rəssamlıq məktəbinə göndərir. Tiflis rəssamlıq məktəbi Zaqafqaziyada yeganə rəssamlıq məktəbi olduğundan, burada Gürcüstan və Ermənistanın şəhərlərindən gələn gənclər təhsil alırdılar. Behruz Kəngərli bu məktəbə daxil olan ilk Azərbaycanlı idi. Rus dilini bilməsi ona çox kömək idi. Az müddət ərzində Behruz Kəngərli rəssamlıq sənətinin nəzəri və texniki məsələlərini öyrənir. Behruzun o dövrdə işlədiyi əsərlərində təsvir etdiyi adamların zahiri oxşayışını verməklə bərabər, onların daxili aləmi üçün səciyyəvi olan cizgiləri tapmağa çalışır. Beləliklə, 5 il gəlib keçir. 1917-ci ilin yazında gənc rəssam Tiflis rəssamlıq məktəbini bitirib Naxçıvana qayıdır. Və bu dövrdən Behruz Kəngərli yaradıcılığında ən mühüm və məhsuldar dövr başlanır. Naxçıvanı, onun ətraf yerlərini qarış-qarış gəzən Behruzun xalq arasında rəssam kimi şöhrəti artmışdı. O yorulmaq bilmədən çoxlu mənzərələr, portretlər, məzmunlu kompozisiyalar üzərində işləyirdi. Behruz Kəngərli mənzərə janrına daha çox meyil göstərmiş, təbiətdə müşahidə etdiyi bir mənzərəni bir neçə dəfə çəkmiş, hər dəfə gördüyü, hiss etdiyi dəyişikliyi real boyalarla təsvir etməyə çalışmışdır. Naxçıvanın tarixi abidələri Kəngərli yaradıcılığında böyük yer tutur.